Plan bəllidir. Ukrayna müharibəsini Qafqazlara qədər uzadıb, Rusiya ordusunu bir neçə cəbhədə parçalamağa cəhd edirlər. Bir əsl əvvəl Bolşevik inqilabı olmasaydı, indi Woodrow Wilson'un və Almanya, Britaniyanın qüvvələri bölkəmizdə hökmranlıq edirdilər. Senari eynidir, NATO qüvvələrini Qafqaza gətirsinlər. Bu ilin martında Fok Rasmussen'in əvvəlcə Cermuxa gəlib Azərbaycanın dırnaqarası hərbi hücumunu pisləməsi, ardınca Laşın sərhəd punktuna yaxınlaşıb görüntülər paylaşması, Qarabağda erməni əhalisinin humanitar böhranının qabartması, Ermənistana casus missiyası göndərən NATO'nun, onun əsas yönləndiricisi olan Amerikanın birbaşa sifarişi idi. Ağdama, Ağdərəyə bir dəfə də olsun gəlməyən keçmiş baş katib indi ölkəmizə sistemli hücumlar eləyir və İravandan, o cümlədən Xan kəndindən Rus hərbi birləşmələrini çıxarıb Avroatlantik Alyansın qoşunlarını yerləşdirmək istəyənlərin sözünü deyir. Göründüyü kimi, Paşinyana Brüssel və Parisdən güclü təziklər var. USAID, UNICEF, UNESCO və digər humanitar təşkilatlar, o cümlədən Beynəlxalq Qırmızı Xaç Komitəsi, agentura şəbəkəsində çevrilib və onların Qarabağa gələn missiyası hərbi kəşfiyyat planlarını həyata keçirirlər. Dünən bütün erməni informasiya kanallarında Həkəri körpüsü üzərində Azərbaycan bayrağının qaldırılması zamanı ölkəmizin qəhrəman oğulları ilə Rusiya sülh məramlarının birgə hərəkət etməsinə qarşı geniş miqyaslı qarayaxma kampaniyası aparılırdı. 30-cu il dönümünü yaşadığımız hazırki iyun günlərində bizi Rusiya ilə 90-cı illərdəki kimi toqquşdurmaq istəyirlər. Əliyev, Putin, Erdoğan arasındakı münasibətlər Amerika və Avropa Birliyini qəzəbləndirir, lakin plan işləmir. Dünənki Zəngilan, Laşın və digər sərhəd nöqtələrində təxribatlarla Strasburqdakı, Brüsseldəki müzakirələr eyni mərkəzdən idarə olunur.